Selam aleyküm. İstəyirəm bir dənə də video düzəldəm Seyid Talih haqqında. Çünki mənim bir dənə videom var Seyid Talih haqqında. İndi danışmaq istədiyim Seyid Talih haqqında deyil. Seyid Talih haqqında düzəltdiyim videonun kommentariyasına yazanlaradır cavabım. Orada söyüş söyən də var. Orada razborkuya çağıran da var. Nalayiq söz deyənlər də var. Haqlı san deyənlər də var. Yəni 80% məni təhqir eləyir. İçində az bir faizi tənqid eləyir. Az bir faizi də düz deyirsən deyirlər. İndi mən onların hamısına tək bir-bir cavab verə bilmərəm. Niyə cavab verə bilmərəm? Çünki bu çistə-çiyarə-çişki mümkün deyil. Mümkün deyil. Ona görə mən video düzəltmək qərarına gəldim. Ya bunların o qədər şərəfsizdirlər ki, bunlar kommentariyanı yazan, artıq əksik söz deyənlər. Demək, səni asarıq, kəsərik və s. deyirlər bunları. Mən bunları olduğum adresi də yazıram. Deyirəm, danno moment bu adresdəyəm. Telefon nömrəmi də yazıram. Yaşadığım ünvanı da yazıram. Bunlarda o şərəf, qeyrət, mənlilik, kişilik yoxdur ki, klaviaturanın arxasından qalxsınlar, gəlsinlər mənim ünvanıma və yaxud mənə zəng etsinlər. Ancaq orada klaviaturanın arxasında nalayiq sözlər, insanın şərəfinə, layiqətinə toxunan sözlər deyirlər. İndi üzümü tutub sizə deyirəm. Ay şərəfsizlər, bir qeyrətlər. Siz din haqqında danışan, siz əli şiyyəsi, siz əlinin tərəfini saxlayan, güya mən Həzrət Əliyə nəsə nalayiq söz demişəm, güya Hacı Seyid Talihə nəsə narahat söz demişəm, elə deyil axı. Sizdə bir kişilik mənlik olsaydı, siz mənim ünvanıma gələrdiniz. Adres verdim, telefon nömrəsi saxladım. Bu adınızı Əli şiyyəsi qoyub, Yezid kimi özünüzü aparmayın. Adınızı ya Yezidin şiyyəsi qoyun, heç olmasa özünüzü Həzrət Əli kimi aparın. Mən sizə nə söz deyim? Yəqin ki, bu videoda deyə bilmədiyim sözləri siz özünüz başa düşdünüz sizə nələr deyirəm.